Mən bugün çox xoşbəxtəm ki, öz həyatımı öz kəndimdə, obamda qurdum. Və həm yaşıdlarım kimi şəhərə köçüb getmədim. Öz arzumu, öz istədiyimi öz kəndimdə, obamda qurdum. Sür qoyna, görüşə. Mən Ağayev Rahib, 32 yaşım var. İsmail rayonunun İvanovka kəndindənəm. Mən 10 yaşından bu valideynlərimə kömək edirəm və sevərək onların yolunu davam edirəm və 10-15 qoyun quzu ilə gəlir əldə etmək çətin idi. Mən Amal layihəsinə öz biznesimi təqdim etdim və onlar da yüksək qiymətləndirdi və mənə güzəşli 30 min manat kredit verdi və mən də o kreditlə fermamı genişləndirdim. Hal-hazırda fermamızda 380 boş qoyun, 20 keçi, 6 inək var və onların toplam dəyəri 90 min manatdır. Bu toxumlu qoşdur. Bunun qiyməti 200-250 manatdır bunun qiyməti hal-hazırda. Bu suyu sağıb pendiri özümüzə yeməyə. Qışda və yeyirik bunu. Qoyun pendiri. Həm pay verməyə, qonum qonşuya, tanışa, bilişə. Örüşdə ot yoxdur, hal-hazırda bir də sütü qurudub. Bizə bu koronavirus belə təsir elədi ki, biz ildə bu quzunu satırdıq 150-yə mart-aprel aylarında. Bu koronavirus mart ayından gəldi. Biz quzunu satdıq 100 manata, 110 manata və alıcı qismi biraz yollar zadlar bağlandı. Alıcı qismi azaldı və biraz oradan biraz aşağı ziyana getdik biz. 3 ay sonra biz indi yavaş-yavaş biraz İrəliyə doğruyuruq, indi bu koronavirusat biraz azalıb biraz. İndi biraz heyvanın qiyməti zadı qalxıb biraz, alıcı biraz qismi var. Qabaqlar alıcı yox idi. İndi biraz var alıcı, satırıq heyvanı. Şükür, pis deyil, bugünkü günə də şükürlər yaşayırıq, dolanırıq. Bu layihə mənim həyatımı müsbətə doğru dəyişdi. Amalıma amalla çatdım.